Ülkenin ikinci büyük su elektrik stansiyası olan Şəmkir su elektrik stansiyasının su anbarında yaranan təhlükəli problemin aradan kaldırılması istiqamətində Azər Enerji təxirəsalınmaz işləri davam etdirir. Qeyd edək ki, 40 il əvvəl tikilən su anbarının daşmaması, yağıntı zamanı yığılan artıq suyun buraxılaraq suyun səviyyəsinin tənzimlənməsi üçün tikilmiş su tullayıcı qurğu 2003-cü ildən bəri qəzalı vəziyyətə düşmüşdü. Çünki hər biri 160 metr uzunluğunda olan 3 bloklu yeraltı su tünelinin döşəməsində, tavanında, orta aşırımında, çıxış başlığı hissəsində, istinad divarlarında aşınmalar və çatlar əmələ gəldiyindən və beton qatları qırıldığından güclü su sızması hər an qurğunun uçmasına və daşqına səbəb ola bilərdi. Buna görə də ötən ildən başlayaraq su tullayıcı qurğuda təmir işlərinə başlanılıb. Bu çətin və xüsusi dəqiqlik tələb edən iş Azər Enerji mütəxəssisləri ilə yanaşı yerli şirkət tərəfindən həyata keçirilir. Hazırda su tullayıcı qurğunun giriş başlığında hər 3 tunelin içərisində və qurğunun genişləndirilmiş çıxış hissəsində yenidən qurma, bərkitmə, betonlama və təmir işləri aparılır. Təmir işləri aprel ayının 15-nə qədər başa çatdırılacaqdır. Görülən təmir işlərinin nəticəsində gələcəkdə su tullayıcı qurğunun yüksək səviyyədə istismarı və keyfiyyətli istismarına nail olunacaqdır. Bununla yanaşı Şəmkir su elektrik stansiyasının hidroagregatlarında təmir bərpa işləri aparılıb və 2 saylı hidroagregatın ehtiyat hissələri dəyişdirilib. 330 kV-luq blok avtotransformatoru əsaslı təmir olunub. Bununla itirilmiş güc bərpa olunaraq dayanıqlılıq və etibarlılıq artırılıb.